Salam dostlar, xoş gördük hər birinizi. Nəhayət ki, mən Spider-Man Homecoming filminə baxdım. Yeni buraxılış idi, yeni perezapusk idi, ruslar demiş. Müəyyən qeydlər eləmişəm özümdə və o qeydləri sizlərlə paylaşmaq istəyirəm. Əvvəla onu deyim ki, mən biləndən sonraki Spider-Man'ın rolun Tom Holland oynayacaq. Mən bundan heç də məmnun deyildim. Nəyə görə? Çünki Tom Holland cılız və elə də bədənli olmayan bir aktyor kimi görünürdü və məncə Spider-Man roluna onun seçilməsi heç də uğurlu deyildi. Amma bütün bu fikirlər əlbəttə ki, filmi izləyən ana qədər idi. Filmi izləyəndən sonra mən qərara gəldim ki, Tom Holland'ın bu rola seçilməsi Tobey Maguire'dan, Andrew Garfield'dan da uğurlu seçim idi. Düzdür, Tobey Maguire öz yerində qalır. 2002-ci ildə səhvələmirəmsə ilk Spider-Man haqqında film çəkilmişdi və mən o vaxtı 5-ci ya 6-cı sinifdə oxuyurdum. Çox bəyənmişdim. Onun öz yeri var və bu film əvəz olunmazdı. O filmə olan məhəbbətimə xəyanət edə bilmərəm. Yenisə bu filmdə bəyəndiyim əsas nöqtələri qeyd edəcəm. Əvvəla bu filmdə Spider-Man rolunu oynayan cavanın Tony Stark'la danışığından məlum olur ki, onun 15 yaşı var. Baxmayaraq ki, aktyorun real həyatda səhv etmirəmsə 20 və yaxud da 20 neçəsə yaşı var. Obraz olaraq çox gözəl seçilib. 10-11-ci sinifdə oxuyan bir yeniyetmənin bədən quruluşuna uyğun bədən quruluşu var. Nəyə görə bunu qeyd edirəm? Çünki bəzi paylaşımlarda Instagramda bu iradımı bildirmişdim ki, nəyə görə belə bir cılız aktyoru seçiblər bu rola, ondan da daha güclü və ən azından biraz əzəlli görünən bir gənc, biraz bədənli birisini seçə bilərdilər. Bu daha effektiv görünərdi, amma 15-16 yaşında bir yeniyetmək üçün bu cür görünmək super idi, bəyəndim. 50% bəyəndim və 50% bəyənmədiyim bir nöqtə nədən ibarətdir? Peter Parker'in bu filmdə xalası rolunu oynayan Tiotia May, yəni May xala artıq multifilmdə və bundan öncəki versiyalarda olduğu kimi yaşlı bir qadın deyil. Hətta filmdə bir personajın dediyinə görə o Qariyaca İtalyanka, səhv eləmirəmsə deyirlər. Artıq əsas bir yaşlı qadın deyil, haradasa 35-40 yaşlarında görünən və yaşlı görünməyən, kifayət qədər gənc görünən bir xanım onun xalası rolunu oynayır. Çox gözəl dəyişiklikdir. Bu, Peter Parker'in xalasına, May xalaya olan bir baxışı da dəyişir, həm izləyicidə, həm film boyu siz izləyəndə bunu görəcəksiniz. Mən çox bəyəndim bu filmdə Tony Stark'ın Peter Parker üçün hazırladığı kostyumu. Nəyə görə? Bu kostyum artıq siz treylerlərdən də gördüyünüz kimi çox funksionaldır və bunun əsas funksionallıqlarından biri də mənim yaddaşımda qalan və bəyəndiyim funksionallıqlardan biri hörümcək adamın həmişə ön hissəsində bir hörümcək logosu olur. Həmən logonun drone kimi fəaliyyət göstərməyi mənim xoşuma gəldi. Peter Parker'in danışıqları və Spider-Man olaraq da danışıqları və hərəkətləri yeniyetmənin hərəkətlərinə və danışıqlarına uyğundur. Yəni bu filmdə tam olaraq bir yeniyetmənin həyatı göstərilib və heç nə şişirdilməyib, hər şey normasında göstərilib. Bir yeniyetmə nə cür həyat yaşaya bilərsə, həmən həyat göstərilib. Dəmir adamın rolu nədən ibarətdir? Dəmir adam filmdə yalnız müəyyən klişevoy anlar ki var, əsas məqamlar ki var, o məqamlarda gəlir. Yəni burada filmin əvvəlində, ortasında, bir-iki yerdə və sonda gəlir və bu film birbaşa Avengers filmi ilə əlaqəlidir. Bu filmlər hər ikisi Marvel studiyasına məxsusdur. Buna görə çox düzgün uyğunlaşdırıblar. Hətta Avengers filmində göstərilən müəyyən məqamlar da bura daxil edilib. Trailerdə siz bunu görə bilərsiniz. Avengers filminin sonluğu ilə də Spider-Man Homecoming uyğunlaşdırılıb və çox gözəl uyğunlaşdırılıb. Filmdə məni çox xəyal qırıqlığına belə deyim, uğradan MJ Watson, NJ və yaxud da başqa cür onu adlandırılır qısa formada, filmdə yox idi. Onun əvəzində mulat bir qız var idi, Liz idi onun adı. Amma filmin sonunda məlum oldu ki, əslində MJ Watson bu filmdə var idi, sadəcə olaraq bu başqa bir obraz idi və filmin sonunda bu aydın oldu. Çünki filmin sonlarına yaxın mən artıq fikirləşirdim ki, nəyə görə MJ Watson'u dəyişiblər və yerinə hansısa bir Liz adında qızı qoyublar. Düzdür, o da gözəl oynurdu öz rolun öz yerində, amma hörümcək adamın bir həyat forması ki var. Mən 2000-ci ildən üzü bu tərəfə izlədiyim multifilmlərdə həmişə və filmlərində də həmçinin MJ Watson'u görmüşəm Peter Parker'in sevdiyi qız obrazında və birdən-birə burada Liz peyda olur. Bu məni əslində heç sevindirmədi, amma sonunda məlum oldu ki, xeyr, MJ Watson ortadadır və sadəcə olaraq burada müəyyən qədər dəyişikliklər ediblər və bu dəyişikliklər də çox gözəldir, onları da bəyəndim. Və sonda bir məqamı da qeyd edim ki, əgər filmi hələ izləməmisinizsə, filmdə titrlar getməyə başlayanda artıq qalxıb kinoteatrı tərk eləməyin. Gözləyin və titrlardan sonra da orada müəyyən bir hissə var filmdən, onu da izləyin.
və ondan sonra artıq kinoteatrı tərk edə bilərsiniz. Unutmamış bir nöqtəni də qeyd edim ki, Homecoming evə qayıdış kimi yox, məktəbdə keçirilən bal gecəsinin adıdır. Ona həsr edilib. Yəqin ki, bu ingilis dilində belə formada izah olunur. Yəni hərbi tərcümə kimi anlamayın. 10 ulduzdan 10-u da bu filmə verirəm və sizə tövsiyə edirəm ki, bu filmi izləyəsiniz. Qeyd etmək istəyirəm ki, bu fikirlər mənim Spider-Man Homecoming filmi ilə bağlı şəxsi fikirlərim idi. İzləməmisinizsə, sizə tövsiyə edirəm ki, kinoteatra gedəsiniz və filmi izləyəsiniz. Videonu bəyəndinizsə, onu like etməyi unutmayın. Eyni zamanda onu dostlarınızla da paylaşa bilərsiniz. Kanalıma abunə olun. Nəinki filmlərlə bağlı başqa mövzularda da olan maraqlı və eksklüziv videoları bu kanaldan izləyə bilərsiniz. Özünüzə yaxşı baxın. Təşəkkür edirəm ki, sona qədər videonu izlədiniz. Növbəti görüşlərdə inşallah görüşərik. Hələlik.